Salam, axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV Aktualdır. Hər zaman DTV Aktual proqramında aktual məsələlər müzakirə olunur. Aktual məsələlərdən də biri təhsildir. Məhz bugün biz təhsilimizlə bağlı efir hazırlamışıq. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Azərbaycan Dövlət Pedagoji Universitetinin kafedra müdürü Professor Əbülfət müəllim Pələngovdur. Əbülfət müəllim, xoş gördük sizi, Professor. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Söhbətimizə başlayaq icazənizlə. Buyurun. Əbülfət müəllim, dərs ilimiz artıq sona yaxınlaşır. Evet. Bir professor kimi bu ili necə xarakterizə edərdiniz? Bu ənənəvi qaydada Görün xanım olubdur. Dərs elə sentyabr 15-də başlayıb. İndi yekunlaşmaq üzrədir. Bu biraz yazın gəlişi. Saylası günlər qalıb. Bəli, bəli. Az qalır yekunlaşmağa. Əsasən proqram yerinə yetirilibdir. İndi təkrar aparılır. Buraxılış imtihanı verilibdir, bilirsiniz. İndi qəbul imtihanları gedir. Birinci şans imtihanlar olubdur. İndi ola bilsin ki, ikinci şans imtihanları da davam etdiriləcək. Hesab edirəm ki, il ənənəvi qaydada tamamlanıbdı, hər şey qaydasındadır. Elə deyim ki, fərqli cəhət var, elə bir böyük fərqli cəhət yoxdur. Əvvəlki, ötənilki illər kimi ancaq hesabat ilində də hər şey qaydasındadır. Əbülfət müəllim, ötən illər söylədiniz, ötən illərlə müqayisədə biz pandemiya dövrünü yaşadıq, ötən illərlə müqayisədə bu ilin nəticələri nəyi göstərəcək? Təbii belədir, pandemiyanın təsiri olmamış deyildi. Artıq bizim şagirdlərimizdə, müəllimlərimizdə, tələbələrimizdə auditoriyaya canlı öyrəniblər. Bir balaca o güzəştlər ləğv olunubdu, tələbələrə, şagirdlərə olan güzəştlər, müəllimlərə. Artıq əvvəlki qaydalar bərpa olunubdu. İndi tamamilə canlı şəkildə dərslər təşkil olunub və icra olunubdu. Heç bir problem yoxdur. Digər əvvəlki illərdən də elə böyük fərq yoxdur. Get-gedə amma biliklərin dərinləşməsində hiss olunur ki, şagirdlər də, müəllimlər də, tələbələr də məsuliyyəti artıbdır. Artıbdır. İmtihanlar söylədiniz. Gəlin, öncə imtihanlardan danışaq. Belə ki, 9-cu və 11-ci sinif şagirdləri üçün verilən imtihanlar. Belə də imtihanlarda da təəssüf ki, deyim ki, çox belə gözə çarpan irəliləyiş var ya toplanan ballar əvvəlkilərdən yüksəkdir. Bunu demək çətindir. Çünki mən hesab edirəm ki, bu məsələyə həm vətəndaşlarımız çox belə, necə deyərlər, çox ciddi cəhddən çalışmalıdır. Bu təkcə müəllimlərin və yaxud da ki, təhsil işçilərinin işi deyil, cəmiyyətin də buna dəstək lazımdır. Ürəkdən istəməlidirlər. İndi bizim bilirsiniz ki, ayrı-ayrı fənlər üzrə hər bir fənnin məzmun xəttləri var. Həmin məzmun xəttlərini də reallaşdıran məzmun standartları var. İllərdir biz o məzmun standartların təsdiq eləyəndə onları əvvəlki illərdə bu təcrübə yox idi deyə biz təbii ki, xarici ölkələrin təcrübəsindən faydalandıq. Zaman qısa olduğuna görə burada xeyli qüsurlarımız vardı. Bu məsələlər mənə elə gəlir ki, gedir hələ ki, ona görə də məzmun standartları çox ağırdır. Mən bir orta məktəbdə dərs deyən aparıcı ekspertlərdən, müəllimlərdən də söhbət aparmışam, valideynlərindən də bilirsiniz ki, hər bir evdə valideyn var, öz uşağının dərsləri ilə maraqlanır. Onların fikrincə, mən də o qənaətdəyəm ki, məzmun standartları ağırdır, şagirdlərin yaş xüsusiyyətlərinə uyğun deyil. Ona görə də imtihanların nəticələrində gözə çarpacaq irəliləyiş olmur hər ildə. Mənə elə gəlir ki, həmin məzmun standartlarına yenidən baxmalıyıq. Hansı standartlar daha vacibdirsə, insan fəaliyyətində daha çox rol oynayacaqsə, o standartları saxlamaq lazımdır. Lazım olmayan, təcrübədə istifadə olunmayan o standartları çıxartmaq lazımdır. Yük biraz yüngülləşsin, daha operativ sahələrdə şagirdlərin bilikləri, müəllimlərin də fəaliyyəti təmin olunsun. Professor, sevindirici haldır ki, Azərbaycandan olan gənclər dünyanın ən məşhur universitetlərinə qəbul olurlar. Artıq azərbaycanlıların sayı artmaqdadır. Bu bizi çox sevindirir.
Tamamıyla doğrudur. Lap evvelden belədir. Bizim xalqın övladları çox istedadlı. Xalqımız istedadlıdır. Bir il bu gənclərin sayı artır. Bəli, artıq təcrübə qazanılır. Onlar bilirsiniz ki, müstəqil sistemlə imtihan verirlər. İllə hazırlaşırlar həmin universitetlərin proqramları üzrə. Onların da proqramları şəffafdır. Bütün dünyada yayılıbdır. O istiqamətdə şagirdlər, müəllimlər, ayrıca fəaliyyət göstərən müəllimlər var. Və nəticələrini görürlər ki, çalışdıqları mütənasib olaraq nəticələr də yüksəkdir. İldən ilə bu cür abituriyentlərin sayı artır. Bu əlbəttə çox sevindirici haldır. Bu da hesab edirəm ki, elə bir daha bizim xalqın istedadlı olmasından irəli gəlir. Bu say hələ artacaq, hələ lap böyük həddə çatacaq hesab edirəm. Allah qoysa. Əbülfət müəllim, bir məqama toxunmaq istərdim. İstərdim sizin də fikrinizi bilim. Belə ki, peşə yönümlü təhsil var. Və eyni zamanda ali məktəblərdə aparılan təhsil var. Bəzən biz valideynlər övladlarımızı məcbur edirik ki, mütləq şəkildə ali təhsil almalısan. Düzdür, uşaq ali təhsil alır, amma yenə də o peşənin ardınca getmir. Hansısa bir başqa peşəni seçir. Peşə yönümlü təhsil və ali təhsil. İstərdim bu barədə də sizin fikirlərinizi eşidim. Çox doğru buyurursunuz, çox doğru müşahidə etmişsiniz. Hiss olunur ki, siz də valideynsiniz və bu təhsillə maraqlanırsınız. Bizim ümumiyyətlə xalqımızın bir xüsusiyyəti var. Elə hamı istəyir, o uşağın istedadını nəzərə almadan elə ali təhsil alsın övladı. Ancaq indi bu sir deyil ki, peşə sahəsində də istedadlı, qabiliyyətli bizim övladlarımız var və o düzgün istiqamətlənəndə orada daha çox müvəffəqiyyət qazanırlar. Amma dərsə, nəzəri biliklərə meyil etmək bir o qədər də şagirdlər üçün sevindici deyil, xoşa gələn deyil. Həmin şagirdlər mütləq istiqamətləndirmək lazımdır peşiyə. Bu, nisbətən son illər bu istiqamətdə xeyli işlər görülübdür. Amma hesab edirəm ki, bu işi biraz da davam etdirmək lazımdır və bunun PR-ını da, bunun reklamını da aparmaq lazımdır ki, həmin məzunların iş şəraitinə maraqlanmaq lazımdır. Necə onlar işləyirlər, necə dolanırlar, necə yaşayırlar. O digər orta məktəbdə oxuyan, deyək ki, nəzəri biliklərə oxumağa az meyilli olan şagirdlər peşəyə istedadı var, qabiliyyəti var, fiziki gücü var. Qoy o peşədə özün sınasın, daha gözəl mütəxəssis olsun. Ona görə mütləq yuxarı siniflərə gəldikcə differensiallaşma lazımdır. Fərdiləşmə, psixologlar, pedagoglar, həmin valideynlərin özü ilə iştirakı ilə həmin şagirdlərlə söhbət aparmaq lazımdır. Peşənin sirlərini göstərmək lazımdır. Peşə məktəblərin dəvət etmək lazımdır. Qabaqcıl orada oxuyan şagirdləri, tələbələri dəvət etmək lazımdır orta məktəb müəssisələrinə. Onlar görsünlər ki, həqiqətən peşə təhsili heç də ali təhsildən geri qalan bir saha deyil. Və deyərdim ki, bəzən biz valideynlər məcbur edirik ki, övladlarımız mütləq şəkildə hansısa bir universitetə daxil olsun. Bəli, daxil olur və ömrünün bir neçə ilini də məhz o təhsilə ayırır. Amma o peşə yönümlü təhsildə olsaydı, hansısa bir peşəyə yələnsəydi, o sahədə daha çox uğur qazanardı. Nəinki universiteti bitirdikdən sonra, belə deyək, sevmədiyi bir sahə ardınca getsin, peşə ardınca getsin və uğuru da olmasın. Düzdür mü? Önəmlisi odur ki, həm uşağın marağı nəzərə alınmalıdır, həm də mütləq şəkildə seçilən peşəyə diqqət yetirilməlidir. Mütləq şəkildə. Tamamilə doğrudur. Mən faktlar, adlar çəkə bilərəm. Valideynlər məcbur eləyiblər öz övladların ali təhsilə. Ali təhsil bir yolla alıblar, diplomu da alıblar. 20 ildən, 30 ildən çoxdur. Bir dəfə o diplomunu götürüb bir yerə nə təqdim eləyib, nə diplom sahəsi üzrə işləyib də. Gedib bir peşə ilə məşğul olub, deyək ki, ayrı belə olub. Bunu onlarla belə misal çəkmək olar. Belə məhz bunları görüb, göstərib insanları təlimatlandırmalıyıq ki, hara istedadı var şagirdlərimizin, övladlarımızın o istiqamətə yönəldim. Onu da daha gözəl olacaq. Bəli. Bu günlərdə Elm və Təhsil Naziri Emin Əmirullayev mətbuat konferansı keçirdi. Bir professor kimi sizin diqqətinizi çəkən, cəlb edən nə idi? Mən də izləyirəm sözsüz. İndi bizim cənab nazirimiz
sözün əsl mənasında çalışır ki, təhsildə bir dönüş olsun, irəliləyiş olsun, buna çalışır və onun bəzən təbiliyindən, səmmiliyindən istəyirlər ki, hər şey bir dəfəli, bir dənə qərardan, bir fərman və yaxud da əminən həll olsun. Təəssüf ki, bu mümkün deyil. İstənilən bir nəfərin nazir qoysan, bir dəfəli bir əmrindən, bir neçə fərmanla bu məsələlər həll oluna bilməz. Bunlara etap-etap keçmək lazımdır. Xüsusilə nazir, məsələn, son briefingdə deyək ki, sentyabr ayının 1-dən dərslərin başlanması məsələsini aktuallaşdırıb. Mən də o fikirdəyəm. Yəni, biz əvvəllərdə Sovet İttifaqının vaxtında sentyabr 1-dən dərs keçirdik. Sentyabr 1-də o qədər də havalar isti olmur. Nəinki iyun ayında. Həm də ki, buna biz dünyada əsasən sentyabr 1-də bu. Mənə gəlir ki, reallaşsa daha yaxşı olar. Sentyabrın 1-də başlanan dərs may ayının 30-unda bitəcək? Bəli, may ayının 25-i, 30-u bitəcək. Yəni, həmişə yadızda mı? 25-də, mayın 25-də biz buraxılış gecələri keçirirdik filan. Həmin şey olacaq. Daha mənə hesab edirəm ki, o məqsədə uyğundur. Sonra, ümumiyyətlə, nazirimiz istəyir ki, təhsildə doğru dönüş olsun. Bu repetitorluq bir məsələsi. Bu, artıq Respublikanın bunun qarşısını almaq mümkün olmur və olmayacaq da. Buna elə bir səbəblər var. O səbəblərin bir çoxu hətta bizdən asılı deyil. Biz bir tərəfdən istəyirik ki, şəhərdə yaşayaq, bir tərəfdən hamı kətdən çıxıb gəlir şəhərə və baxmırlar ki, infrastruktur buna uyğundur, uyğundur, məktəblərin gücü varmı bunun övladlarını oxumağına şagirddən. Dəyəri məktəblər yüklənir bir sinifdə 30-35 şagird, sonra da həmin şagirdləri istənilən səviyyədə hazırlanmaq olmur. Mən orta məktəbdə dərs demişəm, bilirəm ki, məsələn, 20-yə qədər şagird, uzaq başı 25-ə qədər şagird o sinifdə olanda orada müəllim nəticə daha yaxşı əldə eləyir. 35 şagirddən... Repetitorlara belə ehtiyac mı var? İndi hal-hazırda ehtiyac var, amma hesab edirəm ki, bu aradan, yəni bizim ölkəmizdə olduğu kimi heç yerdə ola bilməz. Bu demək olar ki, dövlət müəssisələrində dərsin səviyyəsi sıfıra yaxınlaşır, amma repetitorluğa. Bir müəllimin də məsuliyyəti yoxdur. Ümumiyyətlə, elə ölkələr var ki, orada müəllimin müəyyən qədər məsuliyyəti var. O, hansı sinifdə dərs deyirsə, o sinifin nəticələri ölçülür, o nəticələrlə qiymətləndirilir reytingdə. Amma müəllimin heç bir hesabatı yoxdur. Elə fikirləşir ki, vaxtım getsin və o, təbii ki, dövlət müəssisəsində dərs demir, kifayət qədər tələb olunan formada dərs demir və şərait yaradır ki, onun yanına repetitorluğa şagirdlər cəlb olunsun. Bu da artıq kütləvi hala keçib. Bu kütləvi hala keçən məsələni də qarşısını almaq ancaq islahatlar yolu ilə mümkündür. Bir dəfəli bunu mümkündür. Elə alternativ məktəblər yaratmaq lazımdır. Elə alternativ özəlləri, özəl struktura yerə ayırmaq lazımdır. Qoy məktəblər təkcə dövlət tikməsin. Dövlət üçün ağırdır bu məktəbləri tikmək. Həm də özəl strukturlara icazə versinlər, məktəblər tiksin, imkan versin və alternativdə onda keyfiyyət yüksələcək, rəqabət olacaq, keyfiyyət də yüksələcək. Repetitorluqda o dərəcədən heç olmasa azalacaq, yəni zərurət olanda çox sağ. Əmrəfət, mən üzr istəyirəm, sözünüzü kəsirəm. Məktəblərə əgər baxış ediriksə, elə məktəb var ki, orada bir sinifdə 35-40 arası da hətta uşaqların sayı olur. Elə məktəblər var ki, bir sinifdə 17 nəfər uşaq var. Yəni, bu 17 nəfər uşaq da olanda bəzən olur ki, repetitorlara ehtiyac duyulur. Bilmirəm, bunun səbəbi kimdədir, günahı kimdədir, amma repetitorlara ehtiyac olunur. Olunur, bəli. Ümumiyyətlə, bunun, deyim ki, səbəbi günahı bir adamdadır, bir müəllimdədir və yaxud da bunu demək düzgün olmaz. Bunun, yəni, o şəraitdədir. Elə şəhər məktəbləri, əksəriyyət mərkəzdə olan məktəblər çox yüklənib şagirdlər tərəfindən. Elə Bakı şəhəri bütövlükdə belə yüklənib də, deyək ki, Abşeron rayonu üzrə o qədər qeydiyyatsız gəlib orada yaşayan, məskunlaşanlar var. Digər rayonlarda da bu belədir. Orada təbii ki, dərsin keyfiyyəti nəzarət o qədər deyilənmək mümkün deyil. Başı ətrafı məktəblərdə də belədir. Adətən bu sir deyil, nazir də bunu gizlətmir. Gedib şagirdin uşağının adını yazdırır o məktəbə və danışır, o məktəbə heç gəlməsin, göndərir repetitor yanına. Bunlara qətiyyən yol vermək olmaz. Yavaş-yavaş bunları düzəltmək lazımdır, bunun arxasıca getmək lazımdır, buna şərait yaratmaq lazımdır, valideynlərdə başa, müəllimlərdə başa salmaq lazımdır ki, sənin repetitorunla
daxil olan şagirdlərin sayı ilə, abituriyentin sayı ilə sənin fəaliyyətini ölçürmür və yaxud da sertifikasiyada imtihanın nəticələri ilə sənin fəaliyyətini, həm də sən dərs dediyin dövlətdən əmək haqqı aldığın siniflər üzrə nəticələrdən sənin reytingin və yaxud da əmək haqqın formalaşacaq. Bunlar olsa gələcəkdə düzələ bilər. Emin Əmrullayev mətbuat konferansı keçirən zaman bir çox məqamlara toxundu. Belə ki, ilkin məlumata görə 33.315 nəfər müəllim sertifikatlaşmaya cəlb olunub. Onların 5.290 nəfəri 60 yaş üzərində olan müəllimlərdir. Bax, istərdim bu sertifikatlaşmadan da danışaq. Efirimizin vaxtı məhduddur. Qısa, konkret cavabınızı bilək. Yəni, indi hal-hazırda təbii ki, bu müəllimlərin fəaliyyətinin özünü öyrətmə qabiliyyətlərinin yüksəlməsi üçün mütləq sertifikasiya olunmalıdır. Müəllim öz üzərində işləməlidir. Hazır daimi baqajla ki, bilirsiniz, məzmun dəyişir, yeniləşmə olur, insanın yaddaşından çıxır. Ona görə müəllimlər hökmən üzərində işləməlidir. Bu sertifikasiya olmalıdır mütləq. Ancaq bunların yaşının 60 yaş üzərində olması da elə bir vasitə müəllimlərin nisbətən o yaşlı müəllimlərin o sertifikasiyaya cəlb olunmasına şərait yaradır. Bu yaxşı halda. Ancaq indi bir şey məqama toxunmaq istəyirəm. Ümumiyyətlə 65 yaşında da əgər o müəllim sertifikasiyaya getmək istəyirsə, onun fiziki sağlamlığı imkan verirsə o fəaliyyətini davam etsin, ona da icazə vermək lazımdır getsin sertifika və 65 yaşdan yuxarı da fəaliyyət göstərsin. Mən müəllimlər tanıyıram, çox təcrübəli, çox qabiliyyətli müəllimlərdir, uzun illər tanınmış əməkdar müəllimlər 65 yaşdan sonra onların fəaliyyətini yavaş-yavaş məhdudlaşdırırlar. Əgər fiziki gücü çatırsa, onun təfəkkürü, düşüncəsi, yaddaşı yerindədirsə, sertifikasiyadan da keçirsə, yüksək nəticələr əldə edirsə, əlbəttə o müəllimləri məktəbdə saxlamaq lazımdır. Əbülfət müəllim, əgər hansısa bir müəllim sertifikatlaşmadan keçməyib, ona ikinci şans verilir? Bəli, dövlətimiz ümumiyyətlə bütün imkanlardan istifadə edir ki, narazı tərəflər qalmasın. Əlbəttə o bir dəfə sertifikasiyadan keçəndə müvəffəqiyyət qazanmırsa, ona şans verilir, ikinci ildə o sertifikasiya verilir. Əgər o onu da etməsə, onda da keçməsə, təbii ki, onu məktəbdən uzaqlaşdırmır. Deməli, o müəllimin nə marağı var təhsilin biliyini artırmağa, nə də ki, həvəsi var. Əlbəttə, onu kənarlaşdıracaq. Əlbəttə, elə müəllimlər var ki, vaxtıyla özəl məktəbi bitiriblər, oranın diplomunu alıblar. İndi də heç özəl məktəb fəaliyyət göstərmir. O müəllimlərin aqibəti necə olacaq? Tamamilə doğrudur. İndi birdən-birə onları biz elə bir aparat yoxdur ki, onları təyin eləyək ki, bəzən elə özəl məktəbi qutaran var, o bilikli, savadlı müəllimdir, elə dövlət institutunu qutaranla rəqabət tapara bilər. Ancaq əksəriyyəti siz dediyiniz kimidir. Tək özəl institutlar yox, o vaxt bir neçəsi belə fəaliyyət göstərdi və yaxud da ki, rayonlarda, misal üçün, texnikumları, zadın, hətta filialların yaratmışlar rayonlarda, kütləvi şəkildə kollec texnikum qutaran, özəl texnikum qutaran, hamısı təyinat aldı, məktəblərə gediblər. İndi onların bir çoxu bu gün də fəaliyyət göstərir və onları təhsildən uzaqlaşdırmaq lazımdır. Onlar tələbatı, indiki tələbatı ödəyə bilmirlər. Əlbəttə, hamısına aid deyil. Əksəriyyət hissəsi ki, bax, elə sertifikasiyanın əsas məqsədi ondan ibarətdir ki, həmin müəllimlər sertifikasiyadan müsbət nəticə ilə keçə bilmirlər. Məqsəd də odur. Profesor, indi isə istərdim universitetlərimizdə olan problemlərdən də danışaq. Universitetlərdə belədir, mən indi universitetdə çalışıram, bilirəm, universitetlərdə demək tədris prosesi tamamilə Bologna sisteminə uyğun düzgün qurulub. Mən fəaliyyət göstərdim, bizim universitetin adından danışıram. Bütün həm publik şəxs kimi universitet yaradılıbdır, bütün təlimatlara riayət olunur, tələbə yönümlü fəaliyyət göstərilir, əsasən tələbələrə şərait yaradılır, kitabxanalar, ondan sonra müəssisələr tamamilə tələbələrin xidmətinə verilir. Məsələn, bizim universitetdə çox zəngin bir kitabxana fondu yaradılıbdır. O fond kitabxanaya bu yaxınlarda Moskva Dövlət Pedagoji Universitetinin əməkdaşları, bizim dostlarımız gəlmişdi, institutun direktoru, prorektoru. Çox heyran qaldılar, yəni həm şəraiti, orada inanın ki, o kitabxanadan adam çıxmaq istəmir ki, o istəyir hər şey orada eləsin, oxusun, hazırlaşsın, hətta bir çay içməyə də, bir qidalanmağa da şərait yaradır, yüksək səviyyəli hazırlanıbdır. Bu cəhətdən
işler qurulur. Məsələn, internet şəbəkəsi bizim universitetdə qurulubdur. Əvvəllər deyək ki, bir mərkəzdə olardı internet, indi universitetin binasına daxil olan kimi internet qoşulubdur. Bizim 5 korpusumuz var, 5-ində də internet vardı. Ya bunların keyfiyyəti də yüksəldir ildən ilə. İmtihanlara hazırlıq gedir, bilirsiniz, bitir payız sesiyası, artıq gələn aydan imtihan sesiyası başlayır. Bütün qüvvələrimizi səfərbər etmişik, imtihanlar yüksək səviyyədə olsun, narazılıq olmasın, heç bir xoşa gəlməz hal baş verməsin. Buna hazırlıq sözün əsl mənasında gedir. Ancaq elə məsələlər var ki, ali məktəbin problemi. Mən mütləq onlardan danışmalıyam. Buna mən özüm görürəm. Ola bilsin, bir neçə ildən sonra mən də təqaidə çıxam. Axı, bu ali məktəblərdə fəaliyyət göstərən müəllimlərin səviyyəsi yüksək olmalıdır ali məktəb, orta məktəbdən qat-qat. Həmişə belə olub. Kadr məsələləri tükənir, demək olar ki. Bizim doktoranturaya sənəd verənlərin sayı həm azalır, həm də ümumiyyətlə elə ixtisaslar var, orada yoxdur, davam 4 ildir, 5 ildir, ümumiyyətlə bir doktorant da gəlmir. Bunun bir neçə səbəbi var. Müəllim olmaq istəmirlər. Müəllim olmaq istəyirlər, ancaq baxırlar, görürlər ki, müqayisə edirlər, baxırlar, görürlər ki, daha harda, hansı sahədə fəaliyyət göstərsələr. Amma müəllim olmaq da asan bir peşə deyil. Məsələ odur ki, orada, ali məktəbdə müəllim işləmək üçün gərək ömrün xeyli hissəsini biliyə, öyrənməyə sərf eləyəsən. Bu, əzablı işdir, ali məktəbdə dərs demək asan deyil. Ancaq bu, həddə çatmaq üçün, bu yola çatmaq üçün gələk doktoranturadan gedəsən. Sən ali məktəbdə dərs deyirsənsə, gələk doktorant olasan, fəlsəfə doktor olasan, elmlər doktor olasan, dosent, profesor olasan ki, əmək haqqın nisbətən yüksək olsun. Amma doktoranturaya qəbul zamanı ingilis dilin əsası götürürlər. Elə bir xarici dillərin üstünün tələbəsi riyaziyyat fakültəsinə gedir, imtihan verə bilir. Digər ixtisaslarda bir yaxşı bilmir. Yəni, riyaziyyatı bilmir, təbii ki, yer boş qalır. Həm də gələnlərin sayı azdır. Bir yerə, iki yerə inanın ki, elə bir nəfər keçir, ya keçmir. O da gəlir, ixtisasdan görürlər ki, ixtisas səviyyəsi tamam, yer boş qalır. 4 ildir, 5 ildir, bu, indi ali məktəbdə kafedralarda demək olar ki, məcbur qalırlar elmi dərəcəsi olmayan, nisbətən hazırlıq səviyyəsi yüksək olan insanları müəllim götürürlər. Magistratura bitirmiş heç olmazı insanları. Amma əvvəllər bu belə idi ki, hətta namizətlər namizətli müdafiə eləyərdilər. Heç olmasa 1 il, 2 il gözləyərdilər ki, yer boşalsın, sonra gelsin. Amma indi tərsi nədir? Və bu ənənə davam edir deyə bu çox qorxulu şeydir. Bu gələcəkdə ali məktəblərin kadr potensialını demək olar ki, yox səviyyəsinə indirə bilər. Aydındır. Əbülfət müəllim, çox sağ olun, təşəkkür edirəm. İnanıram ki, tezliklə bu problemlər də öz həllini tapacaq. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün Dedi Vaktualın qonağı Azərbaycan Dövlət Pedagoji Universitetinin kafedra müdürü professor Əbülfət müəllim Pələngov idi. Biz aktual mövzu ətrafında, təhsilimiz ətrafında söhbət etdik. Bugünə bu qədər Dünya Televiziyasına baxırdınız, efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik, sağ olun.